Vətən müharibəsi şəhidi İnqilab Qədirbəylinin adına protokol göndərilməsi ilə bağlı sosial şəbəkələrdə müxtəlif məzmunlu fikirlər paylaşılır. Bununla bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan Regional qrupundan Unikalın sorğusuna cavab olaraq bildirilib ki, 52BC172 dövlət qeydiyyat nişanlı avtomobillə bağlı sonuncu etibarnamə İnqilab Qədirbəylinin adına verilib. Həmin etibarnamə avtomaşın sahibi tərəfindən ləğv edilmədiyi üçün protokol avtomatik olaraq onun adına tərtib edilib. Bu məsələni siyasiləşdirmə cəhdi ənənəvi davranışdır. Şəhidlər bizim baş tacımızdır. Onların adını siyasi platformalarda hallandırılması cəhdləri yanlışdır.